Bakın, kesin de neden müracaat eləmişsin? Kömək eləyən oldu mu? Yok, heç bir köməkli yok. Heç bir yerden, heç bir dəstəyim yok. Mən bir arxasız bir insanım. Yani bir, arxamda bir dayım yok, əmim yok. Gələn məni çəkə qabağa apara, dərdimə şərik eləyə. Məni öz əlimin əməyinlə işləyib pul qazanıb uşaqlarımı dolandıran adam olmuşam. Vətən müharibəsinə harada başlamışsınız? Hara getmişsiniz? Könüllü mü getmişsiniz? Könüllü getmişəm, bəli. Getmişəm, müraciət eləmişəm. Könüllü də yazılıb getmişəm xidmətimə. Orada da yaralanıb gəlmişəm, bax bu vəziyyətə düşmüşəm. Filan plakat zəmincidir, patistan çəkər. Harada yaralandın, hansı əlaq? Ağdərə, Ağdərədə, Ağdərə, bəli. Ağdərə istiqamətində düşmüşəm, minamiyotun vanlasına düşmüşəm. Bu vəziyyətdəyəm. Yəni, xahiş edirəm, bizim, mənim deputatım gəlsin məni müalicə elətsin. Onda bir yaxınlaşasız, yaxınlaşasız eləmək eləmək. Gedək, problem yoxdur, gedək. Aç plakatı da baxaq. Baxın, baxın, baxın. Deputatım Ülbiyy Ağayevə gəlsin burada mənə cavab versin. Çıxsın mənim qarşıma, mənim dərdimə şərik. Müraciət eləmişdin mi özünə keçən dəfə? Müraciət eləni dedi, sabahlayacaq, eləniləcək, hələ heç kimdə nə gəlmir, nə də baxılmıyor. Bəs dərmanlarınız adı necə? Dərmanlarımız, bizim bir xeyriyyəçi xanımımız var, o alıb gətirib. O aldırdı, verdi mənə. Yeganə xanımdır, Allah ona can sağlığı versin, alanı da gətirəni də. Yəni, mənim o dərmənə imkanım olmadığı, pulum olmadığına görə mən ağız açdım. Mən heç kimi ağız açan insanı döydüm. Nə bunlardan mal istəmirəm, nə mülk istəmirəm, nə pul istəmirəm. Sadəcə olaraq sağlamlığımı istəyirəm. Mənim sağlamlığıma qovuşdursunlar. Gedirəm o həkimin yanına, o həkim bu həkimin üstünə göndərir. Bu büsə həkim onun əsli. Nə baxan yox, ona ortada futbol topu kimi çiliyirlər adamı. Bilməyəsən, dərdini gedə kimə deyəsən, nə tərcə edə müraciət eləyəsən. Sorumsana da deyir ki, sən məndən ötərim gedib vuruşmuşsan. Elə səndən ötər gedib vuruşmuşam. Bəli, səndən ötər, sənin namusundan, qeyrətindən ötər gedib vuruşmuşam. Kim deyir bu sözləri? Deyənlər var da, deyənlər var. Deyənlər var. Niyə, mən haqq, yalnız yenə də təkrar olaraq deyirəm ki, mən pul, mal, ev, maşın istəmirəm, mən sağlamlığımı istəyirəm, sağlamlığımı. Mən 2 dənə körpə balam var, mən o 2 dənə körpə balamın üzərinə çıxamıyorum, gedəmirəm. Valla əsəb, deyək, klokum dolu dərməndir, bax dərmənlərim üstündə saxlayıram. Bax, bax, alınıb verilən dərmənlərdir hamısı. Bax, üstündə saxlayıram. Əsəb oldum, tutma tutanda iğnə çatmasa mən özümə gələmirəm. Allah şahidədir, mənim rayonumdakı həkimlərim, polislərim mənə orada nə gündə saxladı, nə gündə vəziyyətdə məni ora çatdırdılar. Niyə? Pislik mi elədim? Bu Azərbaycanın bir oğlu kimi mən də vətən üçün getdim vuruşdum, mən də vətənim üçün, namusumuz üçün, qeyrətimiz üçün getdim vuruşdum. İndi də məni belə yəqaltı edirlər, tapdalırlar. Niyə? Nəyə görə? Sağ olun. Yoxdur. Mənim deputatım Ülviyə Ağayev lazımdır mənə. Gəlsin burada mənim sağlamlığım üçün mənə müalicə versin. Sağalım. Mən 2 dənə körpə uşağıma gedim, mən üzərinə onlar üçün gedim işləyim, bu əllərimin zəhmətinlə onlara pul qazanım. Mən pul istəmirəm, mal istəmirəm, mülk istəmirəm. Bir dənə sağlamlığımı istəyirəm. Çıxsın deputat Ülviyə Ağayev oradan gəlsin mənə. Köməklik eləyin, qardaş eləyin. Mənə köməklik eləyin. Siz də bir ananın evladısınız, mən də bir ananın evladıyam. Heç polis kimi yox, bir qardaş kimi gəlib üz-üzə danışaq, qardaş kimi mən sizə dərdimi deyəm. Gəldi, sənin problemi hədəyir. Gəldi, nə ilə bağlı? Nə problemi var? Mənim problemi, mən gəlmişəm, həkim deyir, sənə yaxşısan, nə olur? Əlində cibinə qov. Elə bil, şeydir, ekstrasensdir bu, mənim kimi olanı bilir bu. Deyir, mənə görmürsən mənim sirimi, sifətimi, sən mənim əsəblərimi üzümdən oxuya bilmirsən. Deyir, sənin heç nə yoxdur, çıx get. Bax, belə həkimlərimiz var, belə vicdansız həkimlərimiz var. Bizi bax, belə bax, bu cür, təhməni döyəmək, təhməni, açım telefonumu göstərdim, gör nə qədər qazilər var, gör nə qədər dərdini deyəsi insanlar var. Niyə belə eləyirlər ki, nəyə görə? Nədir bizim günahımız? Qardaş, mən sağlamlığımı istəyirəm. Valla, 2 dənə körpə balam var. Mən əsəb olanda bir yaradan bizi Allah bilir. Əgər Allaha inamımız varsa, Allah bilir ki, mən nə gündə oluram. Və mənim
mənim halım nə gündə olur, o iki dənə körpə uşağıma mən nələr eləyirəm, onu Allah bilir. Niyə? Mən onları, onlar dünyaya gəlir ki, onlara mən zulüm verim, əziyyət verim, onları gündə döyüm. Xaş eləyirəm, mən gəl gedək, qolumdan tut, apar məni ayağa evin yanına, mən ona dərdimi deyim, söyləyim ona, çıxayım da varım gedim. Kömək edirsiniz? Allah'ın dostunu elə bir məqama gəlib çatıram ki, bax özümüzə bax burda əsəb oldum qutardı getdi. Bax burdan ya soxucam öldürəcəm özünü. Vallah düz deyirəm. Belə yaşayışmırlar ha. Nətər yaşayışdır bu? Aleykum salam. Nə köməyi göstərə bilərəm? Mən deputat Ülviyə Ağayevə lazımdır ki, aparasın. Sizə köməyə yaxşı. Eləyin. Zavuzum çək. Həmən çoxdan müdafiəsinə getmişəm, məni qəbul eləmir. Deyir ki, sən nə qarıbsan deyirsə, mən nə verim? Deyirəm ki, kişinin olursan, mənə hər şey verməlisən. Heç mənə qəbul eləmir, qapıdan içəri buraxmır, deyir, girmək olmaz deyir. Rəsmi bir dəqiqə, səbir olun, bir dəqiqə izah edək, yaxşı? Yeah, I'm going to go to the next one.